10 iyun tarixindən başlanan məşğulluq marafonu ilə bir ay ərzində 100-ə yaxın qazi və şəhid ailəsi işlə təmin olunub. Artıq marafona qoşulan 215-dən artıq şirkətin 935 vakansiyası elektron sistemə yerləşdirilib. Vakansiyaların 70%-i özəl sektorun payına düşür. Sevindirici hal ondan ibarətdir ki, vakansiyaların böyük əksəriyyəti özəl sektorun nümayəndələri tərəfindən təqdim edilib. Təbii, çünki bu bizi sevindirməyə bilməz, çünki bu proses çərçivəsində bizim şirkətlərin, belə deyək, bu kateqoriyalı olan şəxslərə, yəni şəhid ailə üzvlərinə və qazilərimizin məşğulluğunun təmin olunmasına korporativ sosial məsuliyyət çərçivəsində və bir vətəndaş borcu çərçivəsində baxması çox yaxşı bir haldır. Vakansiyaların tərkibinə biz baxsaq, daha çox mühafizə peşələri orada var, daha çox əməliyyatçı, yəni banklarda və digər dövlət orqanlarında vətəndaşlara xidmət göstərilən əməliyyatçılar kifayət qədər çoxdur. Təsərrüfat istiqamətində kifayət qədər çox peşələr təqdim olunubdur. İşlə təmin olunmaq istəyən şəhid ailəsi üzvləri və vətən müharibəsində yaralanan qazilər Dövlət Məşğulluq Agentliyinin saytında yerləşdirilən linkə daxil olaraq özləri haqqında məlumatları qeyd etməklə müraciətlərini edə bilərlər. Həmçinin marafona qoşulmaq istəyən işə götürənlər vakansiyalarını müvafiq linkə daxil olmaqla göndərə bilərlər. Vakansiya ilə bağlı kifayət qədər geniş belə deyək, iş həcmi və peşələr təqdim olunmuşdur. Əmək haqqı 300 manatdan 1800 manata qədər əmək haqqı hissələri təqdim olunmuşdur. Daha çox belə deyək, həm peşə kvalifikasiyası tələb edən mütəxəssis vəzifələri var, eyni zamanda peşə və kvalifikasiya tələb etməyən daha çox vəzifələr vardır əlbəttə ki və nəzərə alsaq ki müharibədə iştirak edən şəxslərimiz, qazilərimizin böyük əksəriyyəti gənclərdir, böyük əksəriyyəti peşə təcrübəsi olmayan şəxslərdən ibarətdir. Bu bizə deməyə əsas verir ki, ehtiyac daha çox, yəni peşə və təcrübəsi olmayan istiqamətdədir. Dövlət Məşğulluq Agentliyində vakansiyaların reyestri ilə işləmək üçün heyət formalaşdırılıb. Onlar həm vakansiyaları, həm də qaziləri müraciətlərini təhlil edib, işə götürənin tələblərinə uyğun olan şəxsləri müəyyən edib, həmin vakansiyalara göndəriş verir. Bəzən qazilərin peşə bacarıqları həmin vakansiyalara uyğun gəlmir. Bununla bağlı təhlillər aparılır və onlar uyğun istiqamətə yönləndirilir. Marafon ilin sonuna qədər davam edəcək.